Salam, hər vaxtınız xeyir olsun. Bu videoda Dövlət İmtahan Mərkəzinin 5-ci sinflər üçün nəşr etmiş olduğu riyaziyyat test tapşırıqlarından natural dətlərin toplanması və çıxılması mövzusundan B variantındakı testlərin izahını paylaşacağım. Birinci testdə deyir ki, fərd 21, çıxılan 97 olduqda azalanı tapın. Deməli, biz azalanı tapırıq. Azalan çıxmada birinci yerdə durandır. Kəmiyyətdir. X çıxılsın. Çıxılanı verib 97 bərabərdir. Fərq isə 21-adır. Azalanı tapmaq üçün fərqin üzərinə, yəni 21-in üzərinə çıxılanı, yəni 97-ni əlavə eləməliyik. Və tapırıq ki, azalanın qiyməti 118-dir. Doğru cavab B variantı. İkinci, bu ədədlərin cəmi onların fərqində neçə vahid böyükdür? Deyir. Verilən ədədlər 4766 və 3539-dur. Əvvəlcə cəmini tapaq. 6-nın üstündə 9 gəldi 15, 5 yazıram 1 yadda. 6-nın üstündə 3 gəldi 9, 1 də yadda 10, 0 yazıram 1 yadda. 7-nin üstündə 5, 12, 1 də yadda 13, 3 yazıram 1 yadda. 4-nin üstündə 3, 7, 1 də yadda 8. Cəmi elədi 8305. Gəlin indi bu ədədlərin fərqini hesablayaq. 6-dan 9 çıxma olmur. 1 onluq buradan götürürük. 16-dan 9 çıxırıq. Qalır 7. Buradan 1 onluq götürdüyümüzə görə artıq bu 6 yox, 5-dir. 5-dən 3 çıxanda 2, 7-dən 5 çıxanda 2, 4-dən 3 çıxanda 1. Deməli, fərqimiz elədir. 1227. Cəm fərqdən neçə vahid böyükdür deyirsə, cəmdə aldığımız ədəddən, yəni 8305-dən çıxırıq fərqdə aldığımız ədədi, 1227-ni. 5-dən 7 çıxma olmur, 1 onluq götürüb, 15-dən 7 çıxırıq, edir 8. Buradan, bax, 0-da da elə bil ki, 1 onluq götürsək, 10-dur. 1 onluq bu birisinə vermiş yaxı, burada artıq 9 qalıbdır. 9-dan 2 çıxanda 7. Buradan 1 onluq götürdüyümüzə görə burada 3 yox, 2 qalır. 2-dən 2 çıxanda 0 və 8-dən 1 çıxanda 7. Deməli, 7078 vahid böyükdür. Doğru cavab B variantı. Üçüncü də B-nin qiymətini veribdir. 6013 olduqda bu ifadənin qiymətini tapın deyir. Yəni, burada B-nin yerində 6013 qoyacaq. Əvvəlcə, hesablamada mörtəzə içərisindəki əmər yerinə yetirilir. Yəni, 6013-dən əvvəlcə çıxırıq 5924. 3-dən 4 çıxma olmur, 1 onluq götürüb, 13-dən 4 çıxırıq, 9. Buradan 1 idi, 1 onluq verdiyimizə görə 0 qaldı, 0-dan 2 çıxırıq, 8. 0-dan 2 çıxırıq, olmur, 1 onluq götürürük, 10-dan 2 çıxırıq, 8. Burada da 10 idi, 10-dur, 1 onluq verdiyimizə görə 9 qalıb, 9-dan 9 çıxanda 0. Və altdan da 1 onluq verdiyimizə görə 5 qalıb, 5-dən 5 çıxanda 0. Yəni, qarşıdakı sıfırlara ehtiyac yoxdur və cavab olur, #9. Və 6524-ün üzərinə, deməli, gəlirik, mötəzə daxilində aldığımız ifadənin qiymətini, yəni 89-u əlavə edirik. 4-ün üstündə 9 gələndə 13, 3 yazıq 1 yadda, 8-ün üstündə 2 gələndə 10, 1 yadda 11, 1 yadda 1 yadda, 5-in üzərinə 1 yaddan əlavə edirik 6 və 6 da düşür aşağıda cavab edir 6613. Doğru cavab A variantı. 4-cü, 3 rəfdə 130 kitab var. 2-ci rəfdə 1-cidəkindən 3 dəfə çox. 2-ci rəfdə 1-cidəkindən 3 dəfə çox. 3-cü rəfdə isə 2-cidəkindən 10 kitab azdır. 3-cü rəfdə neçə kitab var? Deməli, 2-ci rəfdə 1-cidəkindən 3 dəfə var. 3 dənə rəf var. 1-ci rəf, 2-ci rəf, 3-cü rəf. 2-ci rəfdə 1-cidəkindən 3 dəfə çoxdursa, deyək ki, 1-cidə x-dirsə, 2-cisində onda olacaq 3 dəfə çox 3x. Dəfə çox deyəndə vurmaq lazımdır. 3-cü rəfdə isə 2-cidəkindən 10 kitab azdır. 2-ci rəfdə 3x daxı, 3x-dan 10 kitab az, 3x çıx 10. Bu da 3-cü rəfdə olan kitabların sayıdır. 3-cü rəfdə neçə kitab var soruşur və 3 rəfdə cəmi bir yerdə 130 kitab var. Yəni, bunların cəmi 130-a bərabərdir. Toplayıb 130-a bərabər edirəm. X üstə gəl, 3x üstə gəl, 3x çıx 10 bərabərdir 130-a. Buradan x-in üstünə 3x, 4x, 4x-in üstünə 3x, 7x bərabərdir. 10-un işarəsini dəyişib
keçirdirik digər tərəfə. 130 üstə gəl 10 olur. Olur 140. X də bərabərdir. 147-yə bölürük 20. X-in qiymətini tapdıq 20-dir. X 20-dirsə, gətirib burada bizdən 3-cünü soruşuraq. Bax, burada yerinə yazırıq və 3-cü rəfdəki kitabların sayını tapdıraq. 3 vur 20, çıx 10, eləyəcək cavab 50. Doğru cavab B variantı. Növbəti sual. 1, 7, 9, 5, 3, 6 rəqəmlərindən hər birindən bir dəfə istifadə etməklə düzələn ən böyük və ən kiçik 6 rəqəmli ədədlərin fərqini tapın. Hər birindən bir dəfə istifadə etməklə bu rəqəmlərdən istifadə edən ən böyük ədədi, 6 rəqəmli ədədi gəlin düzəldək. Ən böyük dediyinə görə birinci 9-u yazıram, böyük olsun deyə. Sonra 9-dan sonra 7 böyükdür. Sonra 7-ni yazıram, sonra 6-nı yazıram, sonra 5-i, sonra 3-ü və 1-i. Böyükdən kiçik gördüyünüz kimi düzdüm. Ən böyük ədədi ala bilmək üçün. Və ən kiçiyi də ala bilmək üçün kiçikdən böyüyə bu şəkildə düzürəm. Və ən kiçik ədədi alıram. Bu ədədlərin fərqini bizdən istəyir. Çıxırıq. 1-dən 9 mu olmur? 1 onluq götürüb 11-dən 9 çıxırıq. 2 qalır. 3 idi, 1 onluq verdi, 2 qaldı. 1 onluq götürüb 12-dən 7-dən çıxırıq, 5 qalıb. 5-dir, 1 onluq verdiyimizə görə 4 qalıb. Buradan 1 onluq götürürük, 14-dən 6 çıxırıq, 8 qalıb. 1 onluq vermişik 6-dan 5 qalıb, 5-dən 5-i çıxanda 0, 7-dən 3-ü çıxırıq, 4, 9-dan 1-i çıxırıq, 8. Cavab olur, 840.852, doğru cavab A variantı. Növbəti 6-cı sual, B, D, A, C nöqtələri yazılan ardıcıllıqla düz xətt üzərində qeyd olunur. Gəlin, qoyaq. Bax, bu şəkildə. Birinci B, sonra D, sonra A, sonra C düz xətt üzərində qeyd olunur. B-si 35-dir. Bax, buradan bura qədər məsafəmiz 35-dir. B-D 12-dir. Buradan bura məsafə 12-dir. A-C, buradan bura məsafə 10-dur. A-D-nin uzunluğu. Yəni, bax, bu uzunluğu bizdən soruşur. Təbii ki, gördüyünüz kimi BD üstə gəl, DA üstə gəl, AC bizə nəyi verir? BC-ni verir. Onda bu uzunluqları toplasaq, bərabər olacaq BC-nin uzunluğuna, yəni 35-ə. Buradan 12-ün sonu gələndə 22 üstə gəl, X bərabərdir 35-ə və X-i tapırıq 35-dən 22-ni çıxaraq cavab olur 13. Doğru cavab olur 13, C variantı. Baxaq 7-ci ifadəyə. Bu tənlikdən X-ı tapın deyir. Buraları silək. 7-ci-də deməli, Y-ı veribdir 5-dir. Gətirib, neynirəm? Burada Y-ın qiymətini yerinə yazıram. 7 vurulsun, 6 üstə gəl, X çıxılsın, 2 vurulsun, Y-ın yerinə 5 yazıram. 2-ni 5-ə vuranda eləyir 10. Deməli, 2 vur 5-in yerində 10 yazırıq. Və təsəvvür edin ki, bu azalandır. Azalanı tapmaq üçün fərqin üstünə çıxılan gəlməliyik də. Onda deməli, 7 vurulsun, 6 üstə gəl, x nəyə bərabərdir? 60 üstə gəl 10-a, yəni 70-ə. Və 6 üstə gəl, x buradan nəyə bərabərdir? 70-i 7-yə bölürük 10-a, x də bərabərdir. 10-dan 6-ını çıxırıq 4-ə. X oldu 4. Doğru cavab A variantı. 8-də azalan çıxılandan 30 vahid böyükdür. Bax, bu azalan olsun. Çıxılandan 30 vahid böyükdür. Deməli, azalan nəyə bərabərdir? Çıxılan üstə gəl 30-a. Bunları bir dəyişən olaraq burada A və Ç ilə ifadə eləmişəm. Çıxılan azalandan 7 dəfə kiçikdir. Çıxılan nəyə bərabərdir? Azalandan 7 dəfə kiçikdir. Bu nə deməkdir? Yəni, azalan çıxılandan da həmçinin 7 dəfə böyükdür. Çıxılanın 5 mislini tapın. Azalanın bu qiymətini gəlin burada yerinə yazaq. 7 olsun çıxılan bərabərdir. Çıxılan üstə gəl 30-a, 7 çıxılandan bir çıxılanı çıxıram, eləyir 6 vurulsun çıxılanın qiyməti. Buradan da çıxılanın qiyməti nəyə bərabər oldu? 30 bölünsün 6-ya, eləyəcək 5-ə. Çıxılan deməli 5-ə bərabərdir. Bizdən çıxılanın 5 mislini soruşur. 5 misli demək, yəni 5-ə vurmaq deməkdir. Doğru cavab olur 25. Növbəti 9-da. Bu bərabərsliyi ödəyən natural ədədlərin cəmini istəyir. Burada gördüyünüz kimi 8 Y-də daxildir. Gördünüz, burada xət var. Bu xət o deməkdir ki, yəni bu qiymət də Y-də daxildir. Onda 8-i götürürəm, 9-u götürürəm, 10-u götürürəm. 11 isə daxil deyil, çünki kiçikdir verib. Burada bərabərdir qoysaydı 11-də daxil olardı, amma qoymadığına görə 11 bura daxil deyil, cəm olur 27.
Növbəti 10-cuda 5 + s cəminin 46 olarsa, A ifadələri üçün uyğunluğu müəyyən edin. 5 + s-ni 46 verir. Bax, burada mürtəzələrə atsa, 5 + s 46-dır. Yerinə 46 yazıram. Üstəgəl 46, üstəgəl 17 olur. Gəlin, əlavə yerləri silək, qarışmasın bir-birlərini. Silin buranı. Bir də yazıq, siləndə 312, üstəgəl 46, üstəgəl 17. Hesablasaq, 312-nin üstünə 46 gəlirəm. 358, üstəgəl 17. Bu da eləyir neçə? 15, 1, 7, 6, 7, 375. Deməli, 1 oldu 375 evəndir. 1-ə uyğun gəldi ev. İndi 2-ciyə baxaq. Yenə də 5 + s-nin əvəzinə gətirib 46 yazıram. 200 + 46 + 25 olur. Bu da neçə eləyir? 46-nın üstünə 25 gələndə, bunu saxlayaq ələcə, 46-nın üstünə 25 gələndə 71 olur cavab 271. Buna nə uyğun gəlir? 2-yə 271 arda da A-da. A uyğun gəldi. Və üçüncüyə isə yenə də B üstəgəl S-nin əvəzinə 46 yazacaq. Üstəgəl 14, üstəgəl 82. 46-ın üstünə 14 gələndə eləyir 60. 60-ın da üstünə 82 gəlirəm. 142. Bu da B bəndinə uyğun gəldi. 3-ə də B. Bu şəkildə 1-ə E, 2-yə A, 3-ə B uyğun gəldi. Belə, B variantındakı testlərin izahını paylaşdıq. Bu videomuzda bu qədər. Sağ olun.